Halk yaratıcılığı. Bulak. Akşamınız xeyir istəyli dinləyiciler. Xeyir dolu gecələr atlasın ömrünüzdə. Qəlbiniz təzə ay kimi nurlu, işıqlı olsun. Dava dalaş, qara qura sözlər eşitməyəsiz. Təzə ay çıxanda aya sarı boylanasız. Gün doğanda günə. Həmişə gördüyünüz, görüşdüyünüz təmizlik, aydınlıq olsun. Bizim aramızdaki ay olsun bu akşamki məclisimizin bəzəli. Işıq deyirsiz, nur deyirsiz, gözəllik deyirsiz, o deyir göylərin üzü örtüksüz gəlinində. Ta keçmişlərimizdən dədə babalarımızın gördüyü, güvəndiyi, ozanlarımızın dürrü dürrü söz qoşduğu ay təmizlik timsalıdır. İnsanoğlu yar yoldaşına baxıb xasiyyət tapdığı kimi təmizliyi suların saflığından, göyün nurundan aldı. Onçu da bu yığınağımıza istədik, ay aydınlığı calansın. Deyir ay əvvəl-əvvəl bundan iki qat nurluymuş. Rəvayətə görə indi ayın üzündə görünən ləkə xal imiş. Özü də belə kefin istəyən xal. Ay günlərin bir günü günəşə aşıq olur. Günəşin də xal üçün ürəyi gedirmiş. Gün aya deyir ki, əgər məni könüldən istəyirsənsə, üzündəki qara xalı qoparıb ver mənə. Ayın da ürəyi yaman köyrəymiş. Günəşin istəyin tezcə yerinə yetirir. Üzündəki qara xalı qoparanda yerində həmişəli ləkə qalır. Ay utandığından qaçıb gizlənir. Sən demə elə buna görəymiş ki, günəş görünəndə ay yox olur. Əlbət istəmir ki, sevgilisi onu üzü ləkəli görsün. Babalarımız qollarının gücünü, alınlarının tərini toxuma qatıb səpərlərmiş torpağa. Ona görə də məhsul bərəkətdə olarmış. Kişilər varmış ki, gündüz işləməkdən doymazmış. Gecəyə gündüz, aya günəş deyib, gündüzün ömrünü uzadarmış. Bir günə iki günün ömrünü yaşayarlarmış. Gecələr ayı haylayıb, qurşanarlarmış zəhmətə. Qara kəlin yerişin ayın göydəki seyrinə oxşadarlarmış. Oxşada-oxşada sevinər, qüvvətə gələrlərmiş. Bu nurru ayın altında nura boyanarmış kişilər. Sonra silkələnib o nuru yerə səpərlərmiş ki, bərəkətə gəlsin yer. Ana torpaqda biraz ayın nurundan, biraz igidlərin tərindən cana gələrmiş. Ona görə də sümbüllər zəhmət təri kimi nurlu olurmuş. Biraz da mahnı səpərlərmiş söz bilənlərimiz. Bu, torpağı dilə gətirmək üçündür. Qara kəlim naz eylə, quyruq bular toz eylə. Ay qaranlıq gecədə, kötanı pərvaz eylə. Hə, qara kəl asta gedər, dolanar dosta gedər. Ay qaranlıq gecədə, hasta ba hasta gedər.
ayın da özüne göre garibe xasiyyətleri var. Hərdən solğunlaşır, hərdən də elə nurlanır ki, gecəni gündüz eləyir. Ayın üzünün belə dəyişməsini bizdən neçə at mənzili uzaqlarda ömür sürmüş, göydən, ulduzlardan yaxşı başı çıxan Biruni deyilən adlı sanlı bir alim Əski Ellərin İlliyi kitabında belə nəql eləyir. Mən bir kərə Rey məmləkətində çox bilmiş sayılan bir şəxsə rast gəldim. Bu adam ayın üzünün dəyişilməsi ilə havanın necə olacağını irəlicədən xəbər verirdi. Mən ona dedim ki, bu necə ola bilər? O izah elədi. Ay dayanmadan göy bürcləri üzrə hərəkət elədikcə, günəş ayı cürbəcür işıqlandırır, rəngin dəyişir. Aşıqların umu küsüsü, şikayəti günəşdən, aydan olur. Yanıq kərə mərcurumun yedəyində, qara çoğuna düşəndə sinəsi alışır. Hə, bir kamil ustaddan dərsimi aldım. Mənim dərsim əlif beydi, hecadı. Günəş batdı, ayım girdi buluda. Sana sanki nə qaranlıq gecədi. Allı güllü bayatılarımızda ayın nurlu üzü anılır. Mən aşiq ay camala, yar əldən ay camala, götürüzdən rübəndin, baxın bir ay camala. Bulud yox, bax səmaya, ulduz tək ax səmaya, zərrəcən üzün görsəm, gedərəm bax səmaya. Mən aşiq dəmdəm aya, oxuram dəmdəm aya, hüsnün yada düşəndə baxıram dəmdəm aya. İndi də ötən yığnağımızda adım tutub sözün andığımız Alı dədənin bir təcnisini yetirək sizin qulluğunuza. Görün istəhlisini ay işığına necə bənzədi varsın. Mürvət yar məni candan eylədi, tutubdu dəstində ay ağı belə. Can deyən dostlarım, can qardaşlarım, olubdu canıma ay yağı belə. Dar günümdə yetim dedim ay ağa, müxənnətə göydən bəla ay ağa. Bir iyid ki, enə başdan ayağa, kəsilə dostların ayağı belə. Damarımda dövr etmişsən qan kimi, son gümanım sən olmuşsan can kimi. Gecələr yollara boylanan kimi, göydən qaranlığa ay yağır belə. Alı diyər ömrüm sinə yetəndə, oxudum dərsimi sinə yetəndə. Vədəm tamam olub sinə yetəndə, bükəllər qəddimə ay ağı belə. Thank you.
Bu ay həmişə bir boyda olmur axı. Gah incəlib bir gözəlin qaşına bənzəyir, gah da dolub silələnir. Bunu da bir rəvayətlə bağlayıb ellilərimiz. Deyir, ay nə illah eləyirsə, sevgilisi günəş ondan qaçırmış. Ay da baxmır heç nəyə, başlayır günəşi qovmağa. Aç, susuz onu ha qovur, ha izləyir, çata bilmir. İncəlib nəzilir, nəfəs dərib qüvvə toplayır. Sonra yenə bütövləşib, düşür günəşin ardınca. Elə o vaxtdan bəri tuta bilmir ki, tuta... ki, əl ayağına zihir düşübsə, təzə aydadır onun əlacı. El imamıdır da. Sonra deyir, təzə ay çıxanda köhnəni doğrayıb ulduz edirlər. Bu, dönüklüyə işarədir. Söhbətimizin bu yerində ürəkdən bir qatar söz keçər, bir qatar durna kimi. Görərsən, mirvari boyunbağı kimi düzüm-düzüm oldu. Ay soraqlı bayatların işığı gözümüzü qamaşdırdı yenə. Ay çıxıbdı kənarsız, gəzmək olmur fanarsız, göz gördü, könül sevdi, niyə məni qınarsız? Ay çıxdı peşman-peşman, gün çıxdı ona düşmən. Gəl xəlvətdə görüşək. Nə dost bilsin, nə düşman. Əynində var xarası, al yaşılı, qarası. Məni dərdə salıbdı, üzü bir ay parası. Eləmi kamanıdır, qaş gözün kamanıdır. Gizlətmə ay üzümü, dərdimin dərmanıdır. Əzizim qara neynər, ay doğar qara neynər. Mən ki nəzər salmışam, bəd nəzər yara neynər. Göy üzü damar damar, ay baxar xumar xumar. De, nə var gözlərində, hər görən bir payumar. Ay batıb gün olaydı, zülfün düğün olaydı, sənlə keçən günlərin biri bugün olaydı. Buradan bir atdı getdi, atın oynatdı getdi, gün kimi şəfəq saçdı, ay kimi batdı getdi. Ozanlardan. Yurda bəzək ozanlardan.
minib söz gəzər. Söz də ululardan deyəndə qiymətə minər. Bu yığnağımızın söz bəzəyini Aşıq Əmrahın qoşqularından tutacaq. 17-ci yüzilliyin birinci yarısında İravanda yaşayıb. Səlbi adında bir gözəlin vurğunu olub. Bu vurğunluq da cavan aşığın sinəsində qatar-qatar sözə dönüb. Görək necə dönüb, bəyim? Uça-uça gəlir Bağdad elindən, köçüm bölük-bölük bölündü duruna. Səni məni yaradanın adına, əylən, qara bağrım dəlindi duruna. Evləriniz qaranquşun başında, sular axır xan ağrının tuşunda, çəmənli çiçəkli göllər başında, mənim butam yara verildi duruna. Düşmüşəm yad elə, çəkirəm ahı. Yolumu gözləyir ala göz ahı. Xan səlbiyə müjdə yetir əmrahı. De ki, itkin qulun bulundu duruna. Yad yerdə, yad ölkədə sevdiyim, gözlərim qan ağlar, dilim dad eylər. Ərz edibən səni deyib gəlmişəm, mənə səndən özgə kim imdad eylər? Görməmişəm bu dünyada xoş günü, fələk səndən minnət etməm beş günü. Səlbi nə gözlərsən elin köşkünü, bu döyran ya yıxar, ya bərbad eylər. Baş qoymadım nazlı yarın dizinə, məlul müşkül baxmamışdım üzünə. Səlbi, uyma çuğulların sözünə, səni məndən, məni səndən yad eylər. Yenə yaşıllaşdı dağlar lalası, mən əmrəham artdı başım belası. Səndən ötürü yıxdım könlüm qalasın, məni məlul qoymuş kimi şad eylər. Yollama boğçasından. İstəklilər, Cahangir Məmmədov adında bir dinləyicimiz bu günlərdə Bulaq dədənin görüşünə gəlib, özü ilə söz payı gətirmişdi. Baxıb gördük ki, Ağdamlı Roza Hüseynovanın bayatılarıdır. Seçib sonaladıq, bir neçəsin söhbətimizin gözünə qatdıq. Bir qovağam düzdə mən, kəməndə sən düzdə mən, ömrüm vətəndə keçsə, qocalmaram yüzdə mən. Aman yaralı duruna, yardan aralı duruna, düşdün vətəndən ayrı, oldun haralı duruna. Gəl keç arazı leylək, çöllərin qızı leylək, səbrim hanı gözlüyüm, yüz qışı, yazı leylək. Dağ olsan daşın ollam,
göz olsan yaşın ollam. Sen güneşsen, mən səma, daim sirdaşın ollam. Vələsim, ay vələsim, qoy kölgənə tələsim. Uçurduğum tərlanı, bilmirəm harda gəzim. Gözümdən uzaq oldun, səs oldun, soraq oldun. Məndən nur əsirgədin, özgüyə çıraq oldun. Tər laləni dəstələ, sər çəmənə dəstələ, bir yarımçıq nəğməyəm, çal, təzədən bəstələ. Bulağın qonaq qarası. Başı alçalmalı dağlar darxıb qəribsiyər. Umub küsər ki, abulaq dədə, sən gəlmədin, bari biz gələk. Sonra da elçisini göndərər görüşümüzə. Bu qonaq da olsun Kəlbəcər elimizdən Salman Salmanov. Özü də söz əhli, söhbət xiridarıdır Salman qardaşımız. Digəl, özündən yox, şair Bəhməndən dedi, sözünün əvvəlini də, axırını da. Öz həm yerlisi Seyidlər kəndində yaşayan şair Bəhməndən. Zahirdə üzümə dost deyə-deyə, yağı düşmən saldı məni nə qala. Dərdimi göylərə bülən deylədim, belə yüksək nə bir colmaz nə qala. Vətəndir, sinəsində eləmən. Mən elinəm, qurban olum eləmən. Öz-özümə ot tutdum eləmən, ocağıma nə kösöy qoy nə qala. Bəhmən, dərdin ürəyindən at, aya. Kədərini ilə vermə ataya. Fərsiz oğul göz yaşı da ataya, beş oradan nə qalıbdı nə qala. Ala gözlüm, canlar alan gözəlin. Ağ üzünə qonşu düşüb xalxala. Ofsunlayıb bir quzuya döndərib, xəyalımı yenə saldı xal xala. Eşq ateşin, ürəyimi o dələr. Neştər kimi bağrım başın o dələr. Allah göydən bu torpağa o dələr, insafdır mən istəyəm xal xala. Ey Rüstəm, pəhlivanım, azalım. Zalım demir, gəl dərdin azalım. Bəhmən sənin unudarmı, ay zalım, uşaqdım onu çəkə xal xala. Kimi dəmdə, kimi qəmdə yaşayır. Yer üzündə milyon milyon bəndə var. Baxırsan ki, bu dünyanın özündə bulud da var, duman da var, çən də var. Mənəm deyif heç kim özünü öyməsin. Qanlı devran səni heç vaxt dəyməsin. Zalim fələk xatirinə dəyməsin, bu günahdan bir acı da səndə var. Bəhmənəm, üzümə kimlər güləcək? Görən göz yaşımı kimlər siləcək? Hələ gör başıma nələr gələcək, bu iqbal ki, bu talih ki məndə var. İstəylilər, yer üzü ağ cünalı, ağ örpəyli, nur boyalıdır bu vaxtlar. Göydə ay işığı axtarma, yerin rəngi, yerin işığı gecəni də çırağban elər. Körpələr yatmaz ki, çöl hələ işıqdır. Xoruzlar aydınlığa baxıb, vaxtından əvvəl qıy vurar. Beləcə-beləcə, nurlu qış axşamları ömrümüzə aydınlıq, xeyir bərəkət gətirsin. Biz deyib danışaq, siz qulaq asıb qismətinizi götürün. Uluların söz dağarı gümüldənəndə ərinməyin. Yır yığış eləyib bizlərə də pay göndərin. Sağ olun, sağlıqla.